Dəyərli izləyicilərimiz, Xırdalan şəhərində iki otağa düzəlmə əla bir mənzil satılır. İçərisində gördüyünüz əşyalar qalmaq şərti ilədir. Alıb rahat şəkildə 350 manata kirayə də verə bilərsiniz. Tam kirayə yararlı bir mənzildir. İki otağa düzəlib 47 kvadrat metrdən ibarətdir. Kombi, radiator, hamam, tuvalet aksesuarı, paltar, yuyan, xala, deyinik. Yəni hər bir şey var. Al rahat şəkildə 350 manata ver kirayə. Yataq dəsti də var. Yataq dəsti deyən ki, bir şkaf var, kravat yox. Qiymət 64 min manatdır el alıcıya. Söz endirim nəzərdə tutulub. Afaq yaşayış kompleksində yerləşir 7 mərtəbəli binanın 6-cı mərtəbəsində. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.